Salam, sizcəsiz? Yaxşıyam, sizdən bir söz soruşmaq istəyirəm. Deməli, belə deyim. Neyi becər qadındır bu? Hə. Pasalyan maşının üstündə yoldaşımın dibindən dırnaq düşür. Dırnağı nə əlaqə? Dırnaqda qaynaq. Qaynaq elətdirir. O elətdirildi, nə bilim. Xanım, biraz möhkəm danışın da, qurban olun. Mən də belə danışsaz, mən də geyib dırnaq. Eşitmirəm, sizi bəcə. Sizdən məsləhət var, istəyirəm ki, mən indi o gələndə dalaşım, o neyinarını, mən onu nəsə bundan qaynaq yapmışam, yəni dırnaq. Nə işləyir ki yoldaşınız? İşləmir yoldaşım. Bəlkə siz üçün alıb dırnağı? Ola bilər də. Bu dırnaq elə bir baş parmağından 100% qızla dalaşıb, qızın dırnağını qopardıb. Ay, sağ ol. Və cibində nə gəzir? Onda bu pullu xalaşqada oğlan buna cadu edir dırnağına. Valla bilmirəm, mən də dedim sizdən məsləhət var. Əmmalar çoxdur. Nə bilər? Bir dənə baş parmağıdır, çox dırnaq, elə qopub düşür. Qopartmaq qeyri-mümkündür ki, korreksiyasının vaxtıymış. Bilmirəm aşkım bu barədə. Babal da yumaq istəmirəm. Məsləhət almaq istəyirəm, elə gəməndə dalaşım, düşünməyim. Dalaşma, amma sözlü dinəndə bu nədir dinən? Ay kişi dinən bu cibindən çıxdı. Mənim dinən cibimdən jajqalka çıxsa nə başa düşərsən dinən? Dinən bu nədir mənim cibimdən çıxdı, sənin cibindən çıxdı dinən? Bəlkə sənin dırnağında açansa düşüb yadımdan çıxmısan? Nə biləm. Necə nə bilim, qoyduğun dırnağı bilmirsən? Mən dırnaq qoymuram. Onda dinən bu nədir dinən? Gör nə deyəcək? Sonra dinən mənim cibimdən jajqalka çıxsa nə başa düşərsən dinən? Gör nə deyəcək dinən? Dinən sən ki məni dəyişmisən, özgəsi ilə görüşmüsən, get səni tapşırıram Allaha. Necə xəyanət etmisən, mənə mi xəyanət etmisən, mən səni cıracam. Azcılığını ataram ya onun, dırnağı nədir? Gördüyüm anda, ay Allah, oy felaket. Felaket bacım. Yine de sen bilirsin, ben ara katmayayım. Yo dalaşsa yerə düşər dırnaq, cibinə nöş düşsün. Bəlkə qız bilə-bilə atırıb. Ola bilər. Ailə dağıdandı, faciədir bu baş verib. O böyle atlatmadı öyle aydan. Yox, bunun cibində dırnaq nə gəzir axı, burası mənə çatmadı. Ben de bunu... Bəlkə yoldaşımız özü eləməz. Az bəlkə gecələr. Burada yazanlar da gülgül yazırlar ha. Aşkım, biraz səbirli ol, gör nə olur. Bugün də cibindən pamada çıxsa bil ki, sən xəyanət edir. İynə də yoldaşını, boynunu, boğazını iynə. Gör bundan nə iyi gəlir. Ha, onda var. 100%, 100%. Değməz. Neynədim ay bacı, borcumdur. Tapdım da, bildim nə var, nə yox. İşimin gücümün adı nədir? Alo.